Hadisə işğaldan azad edilən Tağbəyli kənd ərazisində baş veribdir. Rayonun Təzəkənd kənd sakini 40 yaşlı Zahir Ağayev işğaldan azad edilən ərazilərə qanunsuz səfər edən zaman piyada əleyhinə minya düşüb. Yerli sakinlər bildirir ki, həmin vaxt ərazidə 3 dəfə ardarda böyük bir partlayış baş veribdir. Həmin ərazi son dərəcə minalarla çirkləndiyindən hal-hazırda Zahir Ağayevin cəsədinin çıxarılması mümkün deyil. Ağdam sakini minaya düşərək həyatını itirib. Rayon sakini 1981-ci il təvəllüdlü Zaur Ağayev işğaldan azad edilən ərazidə piyada əleyhinə minaya düşüb. Yaxınları hadisənin necə baş verdiyindən xəbərsiz olsalar da, Zaur Ağayevin uzun illər Rusiya Federasiyasında yaşadığını bildiriblər. Burada olmamışam. Yəni mən evə çatanda Bərdədən, mənə oğlum dedi ki, bəs Zaur minaya düşüb. Mən də elə gəldim ki, məndən əvvəl burada çox adamlar yığışıb və daha doğrusu prokuratura da buradaydı, mən bura gələn ərəfədə. Yəni elə mən bilmədim ki, nə cürdür, nə tərdir. Bura gələndən sonra elə məlumat aldıq ki... Hansı ərazidə düşübdür? Tağbəli ərazisində, bizim... Ora işğal altında olan ərazi olub bəli, da? Bəli, bəli, işğal. Nə əleyhinə, piyada əleyhinə yəqin bəli, bəli. Bir nəfərdir minyə düşən? Bəli. Bəli. İndi nə deyirlər bəs meydin çıxarılması ilə bağlı? Meydin çıxarılması ilə bağlı deyirlər ki, qaldı sabaha da. Yəni bu gün mümkün deyil. Təhlükəlidir, indi girə bilmirlər. Hə, elə deyil. Hadisə yerinə gələn mütəxəssislər mərhumun meydini gecə götürülməsinin qeyri-mümkün olduğunu bildiriblər. Meyit səhər saatlarında götürüləcək. Buna səbəb ərazidə mürəkkəb mina sahəsinin mövcudluğudur. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Ayşə Məmmədli, Şamxal Cəlloğlu, Dünya TV.